hepinizi salamlayıram, hörmətli izleyiciler. Bugün biz riyazi analiz ve funksiyalar nəzəriyyəsi kafedrasının əməkdaşı, mən Hadiyeva Sevinç sizə, Xətti Cəbir ve riyazi analiz fənnindən mövzuların izahına başlayacak. İlk mövzumuz bizim matrislər ve onlar üzerinde əməllərdir. Dersin planına göre biz ilk olarak matris anlayışı ve matrislər üzerinde əməllər haqqında danışacağıq. İlk olarak onu demek istedim ki, matrislər bizim tək xətti cəbir kursunda deyil, həm də qraflar nəzəriyyəsi deyilən bir nəzəriyyədə də istifadə olunur və o əsasən bizə çətin hesablamaların daha da sadələşdirilməsi üçün lazımdır. Matrisin tərifinə gələk, deyirik ki, tutaq ki, bizə n və n natural ədədləri verilmişdir. N vurulsun m sayda, a, i, y, ədədlərindən düzbucaqlı şəkildə bir cədvəl düzəldirik ilk öncə və bu cədvələ n vurulsun n ölçülü matris deyəcəyik. Bu matrisin n sayda sətri və m sayda sütunu vardır. Matrislər müxtəlif ədəbiyyatlarda müxtəlif cür işarə olunur. Matrislərin bu cür işarələmələrinə rast gələ bilərsiniz. Deməli, matrislərin ən qısa işarələməsi bu şəkildədir. A-i-yot elementini yazırlar iki düz xət arasında. Daha çox bu işarələmələrdən istifadə olunur. Mötərizə şəklində olan işarələmədən istifadə olunur. Matrislər adətən böyük hərflərlə işarə olunur. Və işarə olunur tutaq ki A, B, C və s. kimi hərflərlə. Bu zaman həmin hərflərin kiçik deməli hərfləri şəklində isə matrisin daxilindəki elementlər yazılır. Matrislərin daxilində yerləşən bu cədvə şəklində düzəlmiş ədədlərə matrisin elementləri deyəcəyik. Matrisin elementlərinin oxumuşu isə, görürsünüz, burada A11, A12 şəklində yazılsa da biz bunu belə deyil, A11, A12, A1N şəklində oxuyuruq. Buna səbəb isə elementin indeksindəki birinci yazının onun matrisin hansı sətrində yerləşdiyini, məsələn, burada bu bir yazılıbsa, bu birinci sətrin, yəni bu sətrin elementidir. İkinci indeksdəki ifadə isə onun hansı sütunun elementi olduğunu göstərir. Yəni, birinci sətrin, birinci sütunun elementidir A11. Məsələn, A23 deyiriksə, demək ki, bu üçüncü sətrin, ikinci sütunun kəsişməsində olan elementdir. Deməli, matrislər haqqında onu deyə bilərik ki, matrisin ölçüsünü dedik ki, n vurulsun n kimi deyirik, matrisin ölçüsüdür. Məsələn, n5-dirsə, n2-dirsə, matrisin ölçüsü 5 vurulsun 2, yəni 5 sətir və 2 sütundan ibarət olan bir matris deməkdir. Matrisin, əgər m və n bir-birinə bərabər olarsa, onda belə bir matrisə kvadrat matris deyəcəyik. Yəni, matrisin onda sətir və sütunlarının sayı bərabər olur. Olacaq. Belə bir kvadrat matrislərə misal olaraq mən sizə 2 tərtibli və 3 tərtibli matrisləri göstərirəm. Yəni matrisin sətrinin və yaxud da sütunun sayı bərabər olduğu üçün onun deməli sətir və ya sütunun sayına o matrisin tərtibi deyiləcək. Demək ki bu 2 tərtibli, bu isə 3 tərtibli matrisdir. Bir tərtibli matris isə təbii ki bir elementdən ibarət olur və çox zaman onu elə matrisin özünün elementi kimi işarə edirlər. Yəni böyük hərf işarə etməyə ehtiyac qalmır. Yalnız sətirdən və yalnız sütundan ibarət olan matrislərimiz də mövcuddur. Yalnız sətirdən ibarət olan matrislərə sətir matrislər, yalnız sütundan ibarət olan matrislərə isə sütun matrislər deyəcəyik. Göründüyü kimi yalnız bir sətir olmalıdır sətir matrisi olması üçün və bir sütun olmalıdır. Ola bilər ki, yəni elementlərinin sayında məhdudiyyət yoxdur. 2, 3 və daha çox sayda elementlər ola bilər, amma dediyim kimi bir sətirdən ibarət olmalıdır. Eyni qayda sütun matris üçün də keçərlidir. Bir sütunu olur, amma elementlərinin sayı müxtəlif ola bilər.
Matrisin yuxarı sol küncü ilə aşağı sağ küncünün bir düz xətt üzrə birləşdirən elementlər çoxluğuna isə matrisin baş diaqonalı deyilir və onu bu şəkildə göstərə bilərəm. Deməli A11, A12, A11, A22, A3 və ANN kimi deməli elementlərdən olan çoxluğa matrisin deməli baş diaqonalı deyilir. Baş diaqonalları, yalnız deməli baş diaqonal elementlər sıfırdan olan kvadrat matrisə isə diaqonal matris deyilir və bütün elementləri vahidə bərabər olan matrisə vahid matris deyilir və IN kimi işarə olunur. Vahid matrisindən 1 və 2, 3 tərtiblilərini nümunə olaraq sizə burada göstərmək istəyirəm. Təbii ki, bir elementi olduğu üçün bir tərtibli matrisin elementi yalnız 1-dən bərabərdir. Dedik ki, vahid matrislər i ilə işarə olunur. Deməli, i ilə işarə olunan matrisdə isə aşağıdakı indeks onun tərtibini göstərir. Yəni, 1 tərtiblidir, 2 tərtibli və 3 tərtiblidir. Diaqonallar, dedik ki, baş diaqonallar vahidə bərabər olmalıdır. Digər elementlər isə sıfır olur. Bütün elementləri sıfır olan kvadrat matrisə isə sıfır matris deyilir və O N ilə işarə olunur. Yenə də N onun tərtibini göstərir. Burada mən yenə 2 və 3 tərtibli elementləri misal olaraq sizə göstərmişəm. Yəni, bütün elementləri sıfıra bərabər olmalıdır və həmin matris kvadrat matris olmalıdır. Verilmiş A matrisinin bütün sətir və sütunlarının yerinin dəyişməsinə və xüsusilə burada nömrəsini saxlamaqla sözünə diqqət cəlbəmək istəyirəm. Sətir və sütunlarının yerini dəyişməklə, lakin nömrəsini saxlamaq şərti ilə matrisin dəyişməsinə transformə olunmuş matris deyilir və A üstündə T kimi işarə olunur. Misal nümunə olaraq göstərmişəm. Demək ki, biz vahid və sıfır matris haqqında danışanda onların kvadrat matris olmasını vurğuluyurduq. Burada isə transformə ediriksə matrisi, onun kvadrat matris olmasına ehtiyac yoxdur. Yəni, olmaya da bilər. Və ona görə də misalda sizə 2 vurulsun 3 ölçülü matrisi göstərirəm. Deməli, 2 sətri var, 3 sütunu var və nömrəsini saxlamaqla sözü nə deməkdir? Birinci sətrin bütün elementləri, yəni 0, 2-də 1, 4 elementini yerini dəyişməmək şərti ilə, yəni 0, 2-də 1 və 4 şəklində birinci sətir elementləri tamamilə birinci sütuna yerləşdiririk. Daha sonra ikinci sətir elementlərini 3, 4 və 5-i ikinci sütuna yerləşdiririk. Bu, verilmiş matrisin transformə olunmasıdır. Daha sonra kvadrat matrisdə də, 2 tərtiblidə bunu nümunə olaraq göstərmişəm, uyğun olaraq 0, 2 yerlərini dəyişir. 5, mənfi 7 yenə ikinci sütunda yazılır. Və belə bir sütun matrisi transformə etmişik. Sütun matrisin transformə olunması təbii ki, sətir matrisi verəcək. Burada qeyd etməsəm də, yəqin ki, buradan uyğunluğu anlayırsınız ki, sətir matrisi də transformə elədikdə sütun matris alınır. Daha sonra deyə bilirik ki, transformə olunmuş matris bir daha transformə olunarsa matrisin özünə bərabər olur. Əgər transformə olunmuş matris A-ya bərabər olarsa, A matrisinə simmetrik matris deyəcəyik. Bir matrisinin, yəni göstərdiyimiz N vurulsun N ölçülü matrisin simmetrik olması üçün A-i yod bərabər olmalıdır A-yod İ-yə. Əgər bu şərtdə bərabər olarsa, deməli, bu simmetrik olur. Əgər işarə fərqi olarsa, yəni A, İ, yod bərabər olarsa, mənfi yod İ-yə, onda deyirik ki, A matrisi çəp simmetrik matrisdir. Matrisin elementləri həqiqi ədədlərdən ibarət olarsa, bu matrisə həqiqi matris, heç olmasa bir elementi kompleks ədəd olarsa, bu cür matrislərə də kompleks matrislər deyəcəyik. Eyni ölçülü və bütün elementləri bərabər olan matrisə isə bərabər matrislər deyilir. İndi isə matrislər üzərində əməllər haqqında danışmaq istərdim. Matris üzərində əməllər dedikdə hansı əməllər mövcuddur? Demək ki, matrisləri toplamaq olar, yəni cəmləmək, matrisləri çıxmaq olar, matrisi ədədə vurmaq olar və matrisin matrisə hasilindən danışmaq olar. Daha aydın indi izah edək.
Demek ki, N vurulsun N ölçülü A matrisi ilə B matrislərinin cəminin həmin ölçülü və hədləri S, İ, J ilə işarə edirik və deyirik ki, S, J bərabərdir, A, İ, J, üstə gəl, B, İ, J. İ dəyişir birdən M-ə, J da dəyişir birdən N-ə. 1 kimi təyin olunan və S, İ, J matrisinə, deməli, S bərabərdir A, B matrisinin cəmi deyilir və bu cür işarə olunur. Dedik ki, matrislərin matrisdən toplanması üçün onların tərtibləri eyni olmalıdır. Yəni, ölçüləri daha doğrusu eyni olmalıdır. Burada görürsünüz ki, 2 vurulsun 3. Burada da 2 vurulsun 3 matrisini topluyuruq. 2 ölçülü eyni matrisi topluyuruq və bu 2 matrisin cəmi də alınacaq, yəni cavabda olacaq S matrisimizdə eynən 2 vurulsun 3 ölçülü matris olacaq. İndi matrislərin toplanmasına baxaq. Uyğun elementləri toplayıb uyğun yerdə yazırıq. Yəni, bir-bir elementini digər matrisin bir-bir elementi ilə toplayıb alınacaq S matrisinin bir-bir elementində yazırıq. Deməli, A bir-birin üzərinə B bir-bir gəlib yazırıq və bu qayda ilə toplama işini tamamlayırıq. Bunu misal üzərində göstərək. Deməli, 3 tərtibli kvadrat matris var, A və B matrisləri və bunları toplanması bizdən tələb olunur. Biz, deməli, 3 ilə 1-i topluyuruq, gördüyünüz kimi. 5 ilə 2-ni topluyuruq, müvafiq olaraq bütün elementləri öz aralarında topluyuruq. 7 ilə 4-ü, bu birinci sətri bitiririk, deməli, birinci sətrimizi bitirdik və nəticədə 3 üstə gəl 1, 4, 5 üstə gəl 2, 7, 7 üstə gəl 4, 11-i aldıq. Müvafiq olaraq yazdıq yerinə. Eyni qayda ilə ikinci sətrin A matrisinin ikinci sətri ilə B matrisinin ikinci sətr elementlərini toplayırıq və deməli, yeni yaranacaq S matrisinin ikinci sətrində yazırıq. Eyni qaydanı üçüncü sətr üçün də təkrarlayırıq və bu deməli, nəticəni alırıq. Daha sonra mən 2 tərtibli matrisləri də göstərmişəm. Bu misala bir qədər sonra qayıdacağam və tərifdən deməli aydın görsənir ki, matrislərin toplanmasında yer dəyişmə və qruplaşdırma xassələri doğrudur. Yəni, 2 matrisin toplanması, yəni A ilə B-ni topluyuruqsa, o ilə həm də B ilə A-nın toplanmasındakı nəticəni verəcək və yaxud da B ilə S matrisini toplayıb üzərinə A matrisini gəliriksə, A ilə B-ni toplayıb üzərinə S gəldikdə alınan nəticəyə bərabər olacaq. Eyni ölçülü A matrisi ilə 0 matrisinin də toplanması həmişə A matrisinin özünü verəcək, yəni bu münasibət həmişə doğru olacaq. Onu da demək istərdim ki, matrislərin toplanması və çıxılması eyni qaydada olur. Yəni, toplanma üçün nə demişdiksə, çıxılma üçün də həmin ifadələri deyə bilərik. Yəni, deməli, A matrislərinin topladıqda biz uyğun sətir və sütunlar, deməli, uyğun sətirlərin elementlərini topluyurduqsa, çıxılma zamanı da eyni qaydanın sadəcə burada çıxılma əməlini yerinə yetirərək, deməli, topluyuruq. Şifahi olaraq istəyirsiniz, mən deyim, A matrisindən B matrisini çıxırıqsa biz 3-dən 1-i çıxacaq 2, 5-dən 2-ni çıxacaq 3, 7-dən 4 çıxacaq 3 və s. bu qayda ilə davam edəcək. Yenidən qeyd etmək istəyirəm ki, matrislərin çıxılması üçün də eyni qaydalar deməli, tətbiq olunur, ölçülər eyni olmalıdır. Və çıxılma üçün deyə bilərik ki, deməli, yenə S matrisi kimi işarə edirik, A-dan B-ni çıxırıq və aydındır ki, eyni matrisi həmişə bir-birindən çıxanda 0 matrisi alacaq. Matrislərin həqiqi ədədə vurulması haqqında danışmaq istərdim. Deməli, matrislərdə tox ki, A matrisi verilib və onu hər hansı bir ləmud ədədinə vurmaq lazımdır. Deməli, onda yeni yaranacaq matrisimizin elementləri bərabər olacaq ləmbuda vurulsun matrisin elementləri. Yəni, matrisin hər hansı bir ədədə vurmaq istəyiriksə biz, onda matrisin bütün elementlərini həmin ədədə vurmaq tələb olunur.
Və deməli, təyin olunacaq B matrisi bu cür yazılır və deyirik ki, B bərabərdir, A vurulsun lambda və yaxud da tərsinə B bərabərdir, lambda vurulsun A kimi yaza bilərik. Və deyirik ki, ixtiyari AB matrisləri və həqiqi lambda mü ədədləri üçün bu münasibətlər doğrudur. Yəni, lambda mü ədədini matrisə vururuqsa, əvvəlcə lambda mü-ni öz arasında vurub matrisə də vura bilərik və yaxud da mü ədədini A matrisinə vurub daha sonra lambda ədədinə vura bilərik. Lambda ədədini A matrisinə vurub daha sonra mü ədədinə vura bilərik. Bu üçündə də eyni nəticə alınacaq. Və yaxud da iki matrisi toplayıb lambda ədədinə vura bilərik və yaxud da lambda ədədini A matrisinə vurub lambda ədədini B matrisinə vurub da toplaya bilərik. Ədədlərin cəmini matrisə vura bilərik və yaxud da həmin ədədləri ayrı-ayrılıqda A matrisinə vurub da alınan nəticəni cəmləyə bilərik. Qeyd edək ki, A və B matrislərinin fərqini cəm şəklində bu cürdə yaza bilərik. Yəni, A matrisindən B matrisini çıxdıqda alınan nəticə A matrisi, B matrisinin mənfi birə vurulmasından A matrisinin toplanmasına da bərabər olur. Və bundan başqa deyə bilərik ki, deməli, A və B matrislərinin cəminin transparinə olunması, deməli, A-nın transparinə olunması B-nin transparinə olunmasının cəminə bərabərdir. Və yaxud da lambda ədədini A matrisinə vururuq, daha sonra transparinə edirik. Alınmış nəticə A-nın transparinə olunmuş halının lambdaya hasilinə nə eyni olacaqdır. Yəni, bu ifadələrin doğruluğunu asanlıqla göstərmək olar. A matrisinin deməli hər hansı bir ədədə vurulmasını misal üzərində göstərmək istərdim. Demək ki, A matrisini 2 ədədinə vurub üzərinə deməli B matrisinin 5-ə vurulmuş halına gətirmək istəyirik. Deməli hər hansı bizə 2 tərtibli A matrisi verilib 2 3 4 bir elementindən ibarətdir. B matrisində elementləri 2 3 1 və mənfi 2-dən ibarətdir. Demək ki, bu matrisləri 2-yə vurmalıyıq, B matrisini də 5-ə vurmalıyıq. Bütün elementlərini uyğun olaraq dediyim kimi 2 ədədinə vuracağıq. 3-ü vururuq 2-yə, 5-i vururuq 2-yə, 4-ü və 1-i. Daha sonra 5 ədədini B matrisinin bütün elementlərinə vururuq və yuxarıda qeyd etdiyim, daha öncə qeyd etdiyim toplama əməlini davam elətdiririk. 6-nın üzərinə 10 gəlirik, 10-nun üzərinə 15 və s. kimi davam edirik. İndi isə mən matrislərin matrisə vurulması, yəni 2 matrisin hasili haqqında daha geniş deməli, danışmaq istərdim. Deməli, tutaq ki, bizə N vurulsun N ölçülü A matrisi və N vurulsun P ölçülü hər hansı B matrisi verilib və bu matrislərin deməli, hasili S, İ, J kimi işarə olunur və deyirik ki, S bərabərdir A vurulsun B kimi işarə edirik. Burada S, İ, J cəm K dəyişir birdən N-ə A, İ, K və B, K, J kimi deməli, təyin olunur. Və tərifdən aydındır ki, istənilən iki matrisi bir-birinə, deməli, istənilən ölçülü iki matrisi bir-birinə vurmaq olmaz. Burada müəyyən bir qayda var. Hansı qaydadır o qayda? Deyirik ki, birinci vurulan matrisin sətirlərinin sayı, sütunlarının sayı, ikinci vurulacaq matrisin sətirlərinin sayına bərabər olmalıdır. Burada mən nümunə olaraq bir A matrisi ilə B matrisi götürmüşəm sadəlik üçün. İlk öncə sadə hissədən başlayaq. Deməli, iki ölçülü bir matris götürmüşəm və bu matrisləri bir-birinə vurmaq istəyirəm. Mən birinci matrisin, deməli, sətrinin sayı, deməli, bu sətrini, yəni birinci sətrini, ikinci matrisin birinci sütun elementlərinə, yəni bu sütun, gördüyünüz bu sütun elementlərinə vurmalıyam və alacağım, vururam və bunları cəmləyirəm. Alacağım nəticə yeni yaranmış matrisin bir-bir elementi olacaq. Yəni, A bir-birin B bir-birə hasili, üzərinə gəl A bir-ikinin B iki-birə hasili. Bu, deməli, cəmləmə yeni yaranacaq S matrisinin S bir-bir elementi olacaq. Mən S bir-ikini hesablamaq üçün yenə birinci matrisin elementlərini, yəni A bir-biri vurmalıyam digər matrisin ikinci sütun elementinə A bir-ikiyə. Üzərinə gəlməliyəm A bir-ikini vururam B iki-ikiyə və qeyd etdiyim kimi S bir-iki elementini alıram. Daha sonra A iki-biri
vururam B1-1'əm, üzərinə gəlirəm A2-2, vururam B2-1'əm. Bu isə yeni yaranacaq matrisin ikinci sətrinin birinci sütununun elementi olacaq. Və sonuncu elementimiz A2-1'i vururuq B1-2'yəm, A2-2'ni vururuq deməli, B2-2'yə və bu elementi, yəni sonuncu C2-2 elementini alırıq. Deməli, A və B və yaxud da BA hasillərinin ikisinin də eyni zamanda təyin olunması üçün dedik ki, A-nın sütunlarının sayı B-nin sətirlərinin sayına və A-nın sətirlərinin sayının B-nin sütunlarının sayına bərabər olmalıdır. A və B matrisləri eyni tərtibli kvadrat matris olduqda, AB və BA matrislərinin hasilləri də eyni tərtibli kvadrat matrislər olar. Dediklərimizi indi isə bir misal nümunəsində göstərmək istəyirəm. Tutaq ki, bizə A və B matrisləri verilib və onların hasilini tapmalıyıq. Misalın şərtində AB-nin və BA-nın hasillərinin tapılmasını istəyir bizdən. Demək ki, A matrisi verilib, elementləri 1, 3, 1, 2, 0, 4, 1, 2, 3. B matrisi də verib, elementləri 2, 1, 0, 1, mənfi 1, 2, 3, 2, 1. Və biz bu deməli, matrisi bir-birinə vurmalıyıq. Deməli, daha öncədən dediyim qaydanı tətbiq edirik. A matrisinin birinci sətrini, yəni 1, 3, 1 elementini B-nin birinci sütununa, yəni 2, 1, 3 elementlərinə öz aralarında vururuq. Yəni 1-i vururuq 2-yə, 3-ü 1-ə, 1-i də 3-ə. Bu dediklərimi topluyuruq və yeri aranacaq AB matrisinin birinci element, birinci sətir və sütunun elementi olur. Daha sonra növbəti sütunun elementini yazmaq üçün birinci sətrin elementlərini ikinci sütunun elementlərinə vururuq. 1-i 1-ə, 3-ü mənfi 1-ə, 1-i 2-yə və öz aralarında cəmləyirik. Növbəti sütunun birinci elementi isə 1-i vururuq 0-a, 3-ü vururuq 2-yə, 1-i vururuq 1-ə, yenə də topluyuruq və alınacaq bu nəticələri birinci sətrin elementlərində qeyd edirik. Daha sonra keçdik ikinci sətrin elementlərinin hesablanmasına. 2-ni vururuq yenə 1-ə, üzr istəyirəm 2-yə, 0-ı vururuq 1-ə, 4-ü vururuq 3-ə, topluyuruq. 2-ni vururuq 1-ə, 0-ı vururuq mənfi 1-ə, 4-ü vururuq 2-yə yazdıq. Daha sonra 2-ni vurduq 0-a, 0-ı 2-yə, 4-ü 1-ə. Alınan nəticələri uyğun olaraq hesablayıb ikinci sətirdə yerləşdiririk. Deməli, üçüncü sətrin elementlərinə keçirik. 1-i vururuq, deməli 2-yə, 2-ni 1-ə, 3-ü 3-ə yazdıq. Daha sonra 2-ni 1-i 1-ə, 2-ni mənfi 1-ə, 3-ü 2-yə yazdıq. Deməli, ikinci sətrin və ikinci sütunun elementidir. Daha sonra sonuncu elementimizi vururuq. 1-i vururuq 0-a, 2-ni 2-yə, 3-ü 1-ə və toplayıb yekun nəticəni üçüncü sətirdə yazırıq. Eyni qayda, misal olaraq diqqətlə baxsanız, eyni qayda B-nin A-ya vurulmasında da tətbiq olunur. Sadəcə burada nə edirik? Burada ilk öncə B-ni yazırıq hesablama zamanı, daha sonra A-nı yazırıq. Yəni B-ni A-ya vurduqda isə B-nin sətir elementlərini A-nın sütun elementləri ilə hasillərinin cəmini yazacağıq. Və bu eyni qaydanı tətbiq edəndə yekunda alınan cavabı görürük. Görürsünüz, burada tərtiblər eynidir. Yəni 3 tərtiblini 3 tərtibliyə vurdum, 3 tərtibli aldım. Eyni qayda ilə yenə 3 tərtibli aldım. Yəni, A-nı B-yə vuranda və B-nin A-ya vuranda alınan nəticədə uyğunluq yalnız onların tərtibində olacaq. Amma elementləri fərqli olacaq. Yəni, A-nın B-yə vurulması, B-nin A-ya vurulması ilə eyni nəticə həmişə olmaya da bilər. Bəzən elə misallar olur ki, orada ola bilər. Və daha sonra belə bir baxırıq ki, hər bir deməli, kvadrat matrisi, yəni hər bir matrisi özünü kvadrat matrislərdən söhbət gedir, özünü özünə vurmaq olar. Yəni, A-nı A-ya vururuq və A kvadratı alırıq və yaxud da A-nı 3 dəfə vururuq, A kubu alırıq və s. Praktikamızdan da görünür ki, tələbələrin çox zaman səhvə yol verdiyi hissə hansı hissədir? Məsələn, A-nın kvadratı dedikdə, tələbələr elə düşünürlər ki, əgər A kvadratıdırsa, demək ki, mən tutaq ki, bu verilmiş A matrisinin bütün elementlərini kvadrata yüksətsəm, o elə A kvadratını verər. Burada yanılırlar. Çünki 1-in kvadratı 1, 3-ün kvadratı 2 kimi hesablanmır bu. A-nın kvadratı dedikdə, biz hesablama üçün A-nın
bir dəfə yazırıq, bir də yazırıq. Eyni qayda, yəni A-nı B-yə necə vurmuşduqsa, iki dənə A-nı da bir-birinə həmin qaydada vururuq və A kubunu da hesablamaq əgər bizdən tələb olunursa, A kvadratını hesabladıqdan sonra A kubunun hesablanmasına keçirik. Bundan başqa mən bir sətir, deməli sütun matrisinin bir sətir matrisinə vurulmasını göstərmişəm. Burada uyğun olaraq A1-i X1-ə vururuq, A1-i X2-yə vururuq və A1-i X1-ə vururuq yazırıq və bu qayda ilə prosesi davam etdiririk. Və yaxud da hər hansı bir N vurulsun N ölçülü bir kvadrat matris götürürük, onu deməli X-ə vururuq. Eyni qayda, yəni yuxarıda dediklərinin hər birini burada tətbiq edə bilərik. A1-1-i X1-ə vururuq. A1-2-ni yenə deməli X2-yə vururuq və A1-ni X1-ə vururuq, cəmləyirik. Birinci deməli elementi alırıq. Daha sonra A2-1-i vururuq X1-ə, A2-2-ni X2-yə və sonda A2-ni X1-ə yenə deməli ikinci sətirdə yazırıq. Prosesi davam etdiririk və sondakı sətir elementimizdə A1-N-i vururuq X1-ə, AN-2-ni vururuq X2-yə və sonda AN-ni X1-ə vururuq. Və qeyd etmək istəyirəm ki, sonda eyni tərtibli 2 A və B kvadrat matrislərinin hasili üçün yer dəyişmə xassəsi doğru olmaya da bilər. Necə ki, bayaq ki, misalda göstərdim və da, bizdən əgər A vurulsun B matrisini istəyirsə, biz orada matrislərin yerini dəyişə bilmərik. Və bütün dediklərimizi vahid və sıfır matrislərdə tətbiq edərək hasillərdə deyə bilirik ki, deməli, vahid matrisin A matrisinə hasili elə A-nın vahid matrisi hasilinə və onun da A-ya bərabər olması deməli münasibəti doğrudur. İstənilən A matrisini sıfır matrisə vurduqda və yaxud da sıfır matrisi A matrisə vurduqda yekunda sıfır matrisi alınacaq və matrislərin hasilinə başqa bir sıra başqa xassələr də var. Onlar da deməli məsələn A, B, C matrislərini hər hansı bir lambda ədədi üçün deməli vurulduqda alınan bərabər aşağıdakı bu bərabərliklərin deməli doğruluğunu bilirik, hansından ibarətdir. Deyirik ki, hər hansı bir lambda ədədini A matrisinə vururuq. İlk öncə və daha sonra alınmış yeni matrisin B matrisinə hasilindəki alınan nəticə lambda ədədinin B-yə vurulmasından və həmin matrisin A-ya vurulmasında alınan nəticə ilə eynidir. Eyni zamanda AB matrislərinin hasilini də lambda ədədinə sonda vuraraqsa, bu üç nəticənin də eyni olacağını görəcəyik. Və yaxud da A matrisi ilə B matrisinin deməli cəmləyə bilərik. Alınmış yeni matrisi C matrisinə vuranda alınan nəticə əvvəlcədən A matrisinin C matrisinə vurulmasından və B matrisinin C matrisinə vurulmasının sonradan cəmlənməsi ilə alınacaq nəticələr eyni olacaq. Daha sonra deyə bilərik ki, A matrisi ilə B matrisini cəmləyirik. C matrisini həmin o cəmə vururuq. Həmin orada alınan nəticə C-nin A-ya vurulması ilə C-nin B-yə vurulmasının cəmlənməsi ilə eyni nəticəni verəcək. Daha sonra deyə bilərik ki, B ilə C matrisinin hasillərini A matrisinə vurarıqsa, burada AB matrisinin hasilinin C matrisinin hasilinə eyni nəticə alınacaq. Və yekunda AB matrislərinin hasillərinin transferinə olunması, B-nin transferinə olunması vurulsun A-nın transferinə olunması ilə eynidir. Bütün bu dediklərimizi nəzərə alaraq sonda sizə bir misalda olaraq nümunədə göstərmək istərdim. Tutaq ki, bizə bir A matrisi verilib. Elementi 4, 3, 0 və 1 olsun. Deməli, bu matrisin indi biz tutaq ki, A kvadratını tapmaq tələb olunur bizə və belə bir şərt verilir bizə. A kvadratı üstə gəl 2A çıxılsın, A üstü deməli, T-ni bizdən istəyir. Bu axtarılan ifadədir. Biz indi A kvadratını tapmaq üçün yenidən bir A matrisini yazırıq. Yenə də eyni elementlərini 4, 3, 1 və 0-ı yazırıq. Bu matrisi bir-birinə vururuq. Yazırıq. A kvadratı bərabərdir. Biz, deməli, birinci sətri vuracaq birinci sütuna. Yəni, 4-ü birinci elementi vururuq birinci elementə, 4-ə. Üzərinə gəlirik. Deməli, 3-ü vururuq 0-a. Daha sonra indi ikinci elementi yazmaq istəyirəm.
4'ü vururam 3'e. Burada vururam. Sonra 4'ü, deməli 3'ü vururam 1'e. Üzerine gel. 3 vurulsun 1. Daha sonra biz ikinci sətri vururuq birinci sütuna. Deməli 0'ı vuracağıq 4'e. Üzerine gel. 1'i vuracağıq, deməli 0'a. 1 vurulsun. Üzüştürüm. Bunu silək. 1 vurulsun, deməli 0. Keçirik ikinci sütun elementin yazmağa. 0'ı vururuq 3'e. 0'ı vururuq 3'e. Üzerine gəlirik. Deməli 1'i vururuq 1'e. 1 vurulsun 1. Alınmış bu matris bizim A kvadrat matrisimizdir. Yəni 16 üstə gəl 0. Bu elədir 16. Daha sonra 0 üzərinə gəl 0. 12 üstə gəl 3. 15. 0 üstə gəl 1. Bu da elədir 1. Yəni axtarılan A kvadratı odur. Biz verilmiş A matrisinin 2'ye vurulmasını tələb edir bizdən. Biz deməli A matrisini 2'ye vurmaq üçün 2'ni vururuq deməli A'ya bərabərdir. 2'ni vurduq deməli bütün elementlərini 2'ye vuracaq. Alınacaq 8, 2'ye vurduq 6, 2'ye vururuq 0 və 2'ye vururuq 1'i olur 2. Bu da oldu bizdə 2A matrisi. İndi transparan olmuş A matrisini istəyir. Transparan olmuş A matrisində de deməli A üstü T bərabərdir. Biz ne edirdik transparan olmuş matrisdə? Sətri uyğun olaraq sütuna yazırdıq. Yəni 4, 3'ü bu dəfə sətirdə deyil, sütunda yazacağıq. 4, 3. 0, 1'i isə yazacağıq ikinci sütunda. 0, 1. Deməli, axtarılan ifadələri indi biz, deməli, A kvadratın üzərinə gəlməliyik 2 anı və sonra A üstü T-ni oradan çıxmalıyıq. Axtarılan ifadə, yəni A kvadratı üstə gəl 2A çıxılsın A üstü T bərabərdir. Deməli, A kvadratının elementi, birinci elementi 16'dır. Üzərinə gəlməliyəm 8'i, çıxmalıyam 4'ü. 16'ın üzərinə 8 gələndə 24, çıxırıq 4'ü. Demək ki, birinci elementimiz oldu 20. Daha sonra 15'in üzərinə gəlməliyəm 6'ını 21, çıxıram 0'ı eləyir 21. Sonra A kvadratının, deməli bu ikinci sətrin birinci sütun elementi 0'ın, üzərinə gəlirəm 0'ı və çıxıram 3'ü. Cavab edir, mənfi 3. Sonra, deməli 1'in üzərinə gəlirəm 2'ni 3, 3'dən də çıxıram 1'i, eləyir 2. Axtarılan, deməli, matris, bizdən tələb olunan matris 20-21, mənfi 2-3 şəklində, mənfi 3-2 şəklində olan bir matris idi. Bugünlük mövzumuz bu qədər. Növbəti dərslərimizdə görüşənədək.